Son illər kəskin iqlim dəyişikliyi, qlobal istiləşmə, atmosfer yağıntılarının azalması, ekoloji tarazlığın pozulması, torpaq və su resurslarının istehsal imkanlarının son həddinə çatması bütün sahələrdə, o cümlədən ərzaq təhlükəsizliyinə mənfi təsir göstərir. Bu problemlər ərzaq təhlükəsizliyi üçün bitki sağlamlığı, innovasiyalar mövzusunda Bakıda keçirilən regional tədbirdə diqqət mərkəzində olub. Qarabağ ve Şərqi Zengezurda zərərli orqanizmlerden azad zonalar yaradılacak. Hazırda Azərbaycanın işğaldan azad olunmuş ərazilərin bərpası, fitosanitar vəziyyətinin öyrənilməsi ve torpaqların əkin dövriyəsinə daxil edilməsi istiqamətində intensiv işler görülür. Bu barədə danışan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli dedi ki, müasir dövrdə bəşəriyyətin qlobal problemlerinden ve vəzifələrindən biri əhalinin ərzaq məhsulları ilə təminatı məsələsidir. Hazırda dünya ölkələri ve müxtəlif beynəlxalq təşkilatlar tərəfindən ərzaq çatışmazlığının ve azlığın aradan qaldırılması istiqamətində geniş işler görülür. Son illər enerji daşıyıcılarının istehsal vasitələrinin qiymətlərinin artması, kəskin iqlim dəyişikliyi, su ehtiyatlarının azalması, hərbi münaqişələr və digər negatif amillər səbəbindən ərzaq məhsullarının qiymətlərində ciddi artımlar baş verir, ərzaq qıtlığı real təhlükəyə çevirir. Kənd Təsərrüfatı Naziri İnam Kərimov da qeyd etdi ki, artıq bütün dünya qlobal iqlim dəyişikliyinin təsirlərini hiss etməkdədir. Qlobal istiləşmə, atmosfer yağıntılarının azalması, ekoloji tarazlığın bozulması, torpaq və su resurslarının istehsal imkanlarının son həddinə çatması bütün sahələrdə, o cümlədən kənd təsərrüfatına da mənfi təsir göstərməkdədir. İqlim dəyişikliyinin yaratdığı risklərə qarşı önləyici addımların atılmasında məlumat və təcrübə mübadiləsinin aparılması zəruridir. Beynəlxalq ekspert və mütəxəssislərin də iştirak etdiyi ərzaq təhlükəsizliyi üçün bitki sağlamlığı innovasiyaları tədbirində qeyd edildi ki, beynəlxalq əməkdaşlıq çərçivəsində fitosanitar, bitki mühafizəsi və biotəhlükəsizlik tədbirlərinin görülməsi, ölkələr arasında operativ və səmərəli məlumat mübadiləsi, yeni ocaqların əmələ gəlməsinin və sirayətlənmə hallarının qarşısının alınmasında əhəmiyyətli rola malikdir. Zümrüd Tahirqızı, Mirrəsul Cəfərov, ATV Xəbər.